Aşihara karate üzrə milli komandamızın Antaliyada keçirilən yeniyetmələr, gənclər və böyüklər arasında Avrasiya çempionatında qazandığı uğurlar yüksək qiymətləndirilib. Aşihara Karate Federasiyasının prezidenti əməkdar idman xadimi Maarif Bağırov qeyd edib ki, 20 ölkədən 200-dən çox idmançının mübarizə apardığı yarışda karatəçilərimizin 11-i də medal qazanıb. Medalların 6-sı qızıldı. Komandamızın üzvləri Azərbaycan bayrağını dalğalandırmaq, himninə səsləndirmək üçün əsil peşəkarlıq nümayiş etdiriblər. Fərəhli haldır ki, Musa Musazadə çempionatın ən texnikalı idmançısı seçilib. Qeyd olunub ki, mayda Aşihara karate üzrə ölkə çempionatı keçiriləcək. Qarşıda duran əsas məqsəd isə komandanın 2020-ci ildəki dünya çempionatında uğurlu çıxışını təmin etməkdir. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.